Sindən mi deyim, mən yəni hər şeyin başında, bunun başında Səhiyyə Naziri durur. Səhiyyə Nazirliyi durur, bunun başında təbib durur və bunun başında ölkənin başçısı durur. Vəssalam. Ölkənin başçısı təyin edir bu adamları ora. Onlar o birinə əmr edir, o biri o birinə əmr edir. Belə əmr gedir, çatır axırda orada olan təsərrüfat işçisinə və yaxud da ki, tibb bacısına. Tibb bacısı mı günahkardır? amma siz həmin adamların ölkə başçısının etimadını doğrultmaması variantını da nəzərdən keçirirsiniz. Nə qədər doğrultmayacaq? Hansı bir nazir adı doğruldub? Hansı nazir? Hansını tuturlarsa arkasında 100 milyonlarla yeyinti var. Hansı istənilən belə deyək ki, icra nümayəndəsinin kənd, qəsəbə icra nümayəndəsinin yoxlasan, hayatı görəcəksən ki, onun xərclədiyi ilə onun aldığı əmək haqqı arasında 5 dəfə, 10 dəfə fərq var. Necə olur ki, Azərbaycanın həm deputatlarından tutmuş nazirlərinə qədər, nazir müavinlərinə qədər, şöbə müdürlərinə qədər hansını tuturlar, hansını saxlayırlar yoxlamağa? Yeyinti var və yeyinti də 10 milyondan aşağı deyil. Hardan gəlir bu? Bu xalqdan olur da. Xalqdan oğurlanan puldur da bu. Aydındır.